As Salamu aleikum, əziz və ailə izləyicilərimiz. Siz Yasamalda Bakımıl və Qələbə dairəsinin yaxınlığında Zərdabi prospektində obyektdə yararlı 5 mərtəbənin birinci mərtəbəsində yerləşən mənzil haqqında məlumat vermək istəyirəm. Mənzilimiz gördüyünüz bu 5 mərtəbədə yerləşir. 20 Yanvarə gedən yol. Məsələn Zərdabi prospekti. Mənzilimiz bu hissədə yerləşir. Yəni birinci mərtəbə həm zirzəmi, həm də birinci mərtəbə olaraq obyektdə yararlıdır. Nişatsar metro stansiyasının tam yaxınlığı. Mənzilimiz qanunu 3 otaqlı xruşovka layihəli binadır. Həm həyətə, həm də prospektə baxan pəncərələri var. Artırma ilə ümumi sahəsi hal-hazırda 86 kvadratmetrdir. Normal təmirli, geniş mətbəxi olan bir mənzil. Soncellər ikisi birlikdədir. Bəli, mətbəx hissəsini görürsünüz. Bu hissə ə həyətə baxır və mənzilin kvadratı, yəni ümumi sahəsi qədər onun zirzəmisi də var. Gördünüz kimi, geniş, işıqlı mətbəxi var. Bəli, keçid olaq mənzilin salon samzor zəlisəsinə. Salon zəllər ikisi birlikdədir. Dedim ki, bu obyektə yararlı. Bəli, bu ilk yataq otağıdır və bu yataq otağının da pəncərəsi prospektə baxır. Hal-hazırda siz açıb göstərəcəm. Ətrafda olan e, yəni qurumşlar obyekt kimi istifadə edir. Bu hissə yəni müvəqqəti olaraq konşu istifadə edir, ancaq alan insan e, bu hissəni rahatlıqla özü üçün özünə uyğun istifadə edə bilər. Metronun tam yaxınlığı, müxtəlif yaşayış obyektləri üçün yararlı bir mənzildir. Bəli, mənzilimizin geniş zalı Yəni qonaq otağını görürsünüz. Həm mənzil kimi, həm də yəni obyektə yararlı bir əmlaçdır. Ümumi sahəsi 86 kvadrat metr, qanunu 3 otağlı, 5 mərtəbənin 1-ci mərtəbəsində yerləşir. Əlavə məlumat üçün istənilə vaxt əlaqə saxlaya bilərsiniz. Siz də öz mənzilinizin və yaxud da obyektinizin alqı-satqısına, icarəsinə bizə əmanət edə bilərsiniz. Bu isə mənzilin digər yataq otağıdır ki, budun da baxışı Məs prospektdədir qiymət yazılı hissəsində qeyd olunacaq. Real alıcı ilə qiymətlər razlaşmaq mümkündür. Dəyiyim kimi əlavə məlumat və reklam üçün istənilən vaxt əlaqə saxlaya bilərsiniz.